Salam, hörmətli Kanal 13 izləyiciləri. Salamlayıram sizi və növbəti dəfə Azərbaycandakı ictimai-siyasi vəziyyəti sizinlə bölüşmək niyyətindəyəm. Və bu ötən müddət ərzində baş verən hadisələri ictimaiyyətimizə çatdırmaq, onların siyasi köklərini izah etmək və cəmiyyətdə baş verənlərin, bizim həyatımızda rastlaşdığımız çətinliklərin hansı səbəbdən törəndiyini sizinlə bölüşmək istəyirəm və vəziyyətdən çıxış yollarını bir yerdə axtarmağı sizə təklif edirəm. Ötən müddət son verilişimizdən bugünə Azərbaycan ictimaiyyətini şoka salan növbəti hadisələr baş verib. Təbii ki, bildiyiniz kimi bu hakimiyyətin daxilində olan harınlıq nümunələridir və bu harınlıq nümunələri bu dəfə SOCAR prezidenti Rövnəq Abdullayevin oğlunun 2,4 milyon manat, başqa cür ekvivalentlə ifadə eləsək, təxminən 1,2 milyon avro dəyərində olan qol saatı ilə bağlıdır. Cəmiyyət ola bilər bu məsələlərə müxtəlif acılardan, müxtəlif nöqtəyi nəzərlərdən qiymət versin. Nəyə görə bu məsələlər müzakirə olunmalıdır? Çünki məmur evladlarının, dövlət məmurlarının, başqa cür ifadə etsək, Azərbaycan siyasi həyatını müəyyən eləyən imkanlı şəxslərin, oliqarxların Azərbaycan siyasi həyatında oynadığı mənfi rol həm də bu saatdan törəyir. İnsanlarımızın çətin vəziyyətdə yaşaması, təqaüdçülərimizin maaşının az olması, təqaüdlərin az olması, Azərbaycanda həkim və müəllimlərin, başqa kateqoriya dövlət qulluqçularının, dövlət büdcəsindən maliyyələşən işçilərin dolanışıqlarındakı çətinliklər, səhiyyəmizin vəziyyəti və bu kimi digər həyatımızı çətinləşdirən amillərin mövcud olması məhz Azərbaycandakı oliqarxiyanın, məmurların törətdiyi özbaşınalıq, dövlət büdcəsindən oğurluq, ölkənin qeyri-effektiv idarə olunması və dövlət büdcəsinin talanması kimi fəsadlardan törəyir. Ona görə biz mütəmadi olaraq bu korrupsiya hallarını gündəlikdə saxlamalıyıq ki, cəmiyyətimiz necə yaşadığının, çətinliklərinin hardan törəndiyindən məlumatlı olsunlar. Bu sadəcə bir qol saatı məsələsi deyil, bir gəncin harınlıq nümunəsi deyil. Əslində, bu hadisə bir indikatordur ki, Azərbaycan məmur ordusunun ailə üzvlərinin yaşam tərzini nümayiş etdirir. Onların müxtəlif aksesuarlara, müxtəlif həyat təminatı təşkil edən cihaz və avadanlıqlara, nəqliyyat vasitələrinə, həyat tərzinə münasibətin göstəricisidir. Təbii ki, bu adamlar o 2,4 milyonun nəyi ifadə etdiyini, Azərbaycanda hansı problemlərin həlli üçün sərf olunarsa, nələr icra oluna bilər, nələr həllini tapa bilər kimi sualları özləri üçün cavablandırmırlar. O pullar harın pullardır, zəhmətlə qazanılmamış pullardır və sanki bu şəxslər dünyada tətbiq olunmuş standartlara uyğun VIP kateqoriya aid olan insanların həyat tərzinə oxşar həyat tərzi keçirmək istəyirlər. Bəli, dünyanın hər yerində insanlar iqtisadi baxımdan, sosial baxımdan müxtəlif kateqoriyalara aid edilir. Amma nəzərə almaq lazımdır ki, o kateqoriyalar müəyyənləşdirən zaman vergi ödəyiciliyi, şəffaf fəaliyyət, korrupsiyadan uzaq olmaq, rüşvət kimi amillər dünyanın o standartlarla yaşayan təbəqəsi üçün mütləq icra olunmalı şərtlərdir. Təbii ki, Azərbaycan məmur ordusunun malik olduğu pullar dünyanın aparıcı milyarderlərinin, nə bilim, Bill Gates'in, Buffett'ın və bu qəbildən olan insanların həyat tərzinə uyğunlaşmaq, onların həyat tərzinə özlərini bənzətmək kimi bir yol seçirlər. Misal üçün, dünya Forbes siyasının aparıcı milyarderlərindən biri olan Buffett bir evdə yaşayır, bir binada yaşayır ki, 50 ilə yaxındır həmin evdə yaşayır və evini dəyişmək niyyətinin olmadığını ifadə edir. O, təmtəraqlı həyat tərzindən, bahalı maşınlardan, bahalı aksesuarlardan istifadəni qətiyyən qəbul etmir və bunu bir növ anormallıq sayır. Ancaq nəyə görə? Baxın, çünki 50 milyarda yaxın onun özünün şəxsi vəsaiti var. Bu pul şəffaf puldur, bu oğurluq pulu deyil. Baxın, bunu daşınmaz əmlakın
satılmasından, orada olduğu olan biznesindən, qidalanma biznesindən əldə etdiyi gəlirlərdir. Ümumiyyətcə, Forbes siyasına baxarsınızsa, orada şəffaf şəkildə ifadə olunan vəsait vergi ödənilmiş vəsaitdir və bu vergi ödənilmiş vəsait şəffaf statusa malikdir. O pulların sonradan necə xərclənməsi məsələsi cəmiyyətdə sual doğurmur. Amma hamı bilir ki, bizim həbsdə olan Beynəlxalq Bankın həyat yoldaşının Britaniyada xərclədiyi vəsait dünya mətbuatında dünyanı heyrətləndirib. Yəni, onlar mətəl qalıblar ki, bu qədər vəsaiti necə qısa müddət ərzində xərcləmək olar və onu da deyək ki, oğurluq pullar məhz bu cürə xərclənir. O pulların dəyəri hiss olunmur və bu insanlar hesab edirlər ki, o pul onların özünə məxsusdur. Və mən çalışacağım bu günləri sizə bu pulların, yəni o qol saatına verilən vəsaitin hardan əldə edildiyini izah etməyə çalışım və sizə izah eləməyə çalışacağım ki, o qol saatinin içində hər bir Azərbaycan vətəndaşının payı var. Və biz əgər bu oğurluqlara, bu cür hadisələrə reaksiya verməsək və bu hadisələrə reaksiya vermədikcə, Azərbaycanda oliqarxiyanın törətdiyi qanunsuzluqlar, özbaşınalıqlar, dövlət büdcəsinin talanması, dövlət fondlarının mənimsənilməsi kimi hallar davam edəcək. Biz bunu ictimai nəzarətdə saxlamalıyıq, bu proseslər cəmiyyətlə bölüşülməlidir və Azərbaycan hüquq mühafizə orqanları bu hadisələrə reaksiya verməlidir. Baxın, 2,4 milyon manat məbləğində olan bir qol saati bir cavanın, 22 yaşlı bir gəncin əlindən qolundan açılıb, götürülüb və bu adam gedib sonradan polisə, İspaniya polisinə şikayət ərizəsi yazıb. Görün, Azərbaycan hüquq mühafizə orqanları bu işlə maraqlanırlarmı ki, Rövnəq Abdullayevin oğlunun qolundakı saatin dəyərinin mənbəyi hardandır? Hardan verilib o pullar? İndi qol saati açılmış gəncin indi hal-hazırda qolunda hansı dəyərdə saat var? O gənc hansı markalı maşında gəzir? O gənc İbizada istirahətinə xərclədiyi vəsaiti hardan əldə edib? Necə qazanıb o pulları? Mən bildiyim qədər Rövnəq Abdullayevin parlamentdən və Sokar rəhbəri olması səbəbindən aldığı maaşın məbləği o saatin alınmasına, İbizada istirahətə və digər kef xarakterli işlərə yetməz. Azərbaycan hüquq mühafizə orqanları bu işi nəzarətə götürməli idilər. Azərbaycan hökuməti bu məsələ haqqında izahat verməli idi. Sokar rəhbəri bu haqqda izahat verməli idi. Sokar parlament rəhbəri həm də parlamentin üzvüdür qanunu pozaraq, çünki bildiyiniz kimi icra qurumlarında olan şəxslərin parlamentdə iştirakı yol verilməzdir, qanun pozuntusudur. Amma hansısa səbəblərdən Rövnəq Abdullayev və bir neçə nəfər başqa şəxslər bu status əldə ediblər. Onda parlamentində rəhbəri izahat verməli idi ki, deputat Rövnəq Abdullayevin oğlunun saatının mənbəyi hardandır? Düzdür, biz bu parlamentin spikerinin özünün Moskva biznesinin olduğu halda, Moskva Rusiya mətbuatının onun şəxsi biznesinin xarakteri və məbləğ haqqında məlumatları aşkarladıqdan sonra Rövnəq Abdullayev barədə Oktay Sadov heç nə deyə bilməz. Təbii ki, parlament rəhbəri bu məsələ haqqında açıqlama verənməz. Çünki dərhal Oktay Əsədovun özünün biznesi sual doğurmağa başlaya bilər. Rövnəq Abdullayev da çox sərbəst şəkildə soruşa bilər ki, bəs sənin Moskva biznesin hardan əmələ gəlib, onun mənbəyi hardandır, bəlkə Azərsudandır, bəlkə başqa mənbələrdəndir. Bunların izahatını vermək üçün burada bir polemika yarana bilər. Ona görə hökumət və hökumətin içərisində hətta parlamentə sirayət eləmiş bu məsələ Azərbaycan dövlətçiliyinin hansı vəziyyətdə olduğunun, nə miqyasda korrupsiyaya qurşandığının əlamətidir. Və bu hadisələr təsadüfdən baş vermir. Bu hadisələrin üst-üstə gəlməsi üçün zaman lazımdır və məqsəd yönlü iş lazımdır ki, bu işlər tədricən yoluna qoyulsun və həmin şəxslər o vəsaitləri mənimsəyə bilsinlər. Bu pulların mənimsənilmə mənbəyi aydındır, bu dövlət büdcəsidir, bu Azərbaycan dövlət neft fondudur və bu kimi mənbələrdir ki, Azərbaycan oliqarxiyası bu instansiyalardan pulları mənimsəyir, sonra həmin pulları xarici dövlətlərin iqtisadiyyatına yatırır, həmin iqtisadiyyatın varlanmasında, iş yerlərinin yaradılmasında yaxından iştirak edirlər. Sonra həmin dövlətlərin vətəndaşlığını əldə edirlər bizim Azərbaycan dövlətinin idarə edən şəxslər, büdcəsinə sərəncam verən şəxslər, Qarabağ məsələsini həll etməkdə məsul olan şəxslər. Başqa dövlətlərin ailə üzvləri, onların ailə üzvləri, başqa dövlətlərin
mükəlləfiyyətçisinə çevrilir, vergi ödəyicisinə çevrilir. Onların Azərbaycana bağlayan amil yalnız oturduqları kürsü olur. Dövlət təhlükəsizliyinin təhdid olunması bax buradan başlayır. Ona görə də Azərbaycan ictimaiyyəti bilməlidir ki, Azərbaycanda baş verən bu qanunsuzluqlar miqyası çox böyükdür. Bu, Azərbaycan dövlətinin çox dərin qatlarına işləyib və bu dərinə işləmiş bu problemlərin çözülməsi üçün Azərbaycanda normal siyasi proseslərin başladılmasına ehtiyac var və hökumətin ilin əvvəlindən iddia etdiyi islahatların başlanılması məhz siyasi sahədən dövlət idarəçiliyindən başlamalıdır. Çünki Azərbaycanda dövlət idarəçiliyi yoluna qoyulmadıqca, Azərbaycanda dövlət büdcə vəsaitlərinin xərclənməsi şəffaf olmadıqca, təbii ki, Rövnəq Abdullayevlərin də, digərlərinin də evladlarının xərclədiyi küllü miqdarda vəsaitlərin şahidi olacaq, bir gün onların qolundan saat açılacaq, bir gün onların altından maşın aparılacaq, bir gün onların yaxtası yanacaq, bir gün onların qorf meydançasına ildırım vuracaq. Bu kimi hadisələri biz mütəmadi olaraq izləyəcəyik və Azərbaycan cəmiyyətini sanki bu iqtidar bu cür oğurluq faktlarına, korrupsiya əməllərinə alışdırmağa çalışır. Amma bu, heç bir halda alışılası məsələ deyil. Çünki bütün normal dünya, bütün mədəni dünya hesab edir ki, oğurluq və korrupsiya cinayətdir və mənəvi əxlaqsızlıqdır. Dövlət orqanlarında yer almış insanların dövlət büdcəsini mənimsəməsi, oğurluq etməsi və yaxud da ki, mənbəyi bilinməyən pulları xərcləməsi məsələsi bütün dünyada çox pis əməl sayılır, İctimai nəzarətdə saxlanılır və belə şəxslərin hakimiyyətdə qalması, gələcəkdə dövlət büdcəsinə nəzarət etməsi və onun haqqında sərəncam verməsi qeyri-mümkün hala gəlir. Bunun üçün həmin dövlətlərdə dövlət institutları formalaşdırılır, prokurorlar mövcud olur, hökumət qurumları bu işə cəlb edilir və həmin məmurların dərhal bir an əvvəl vəzifələrindən və sərəncam hüquqlarının məhdudlaşdırılmasından istifadə edilir. Ona görə də Azərbaycanda nə qədər ki, bu məsələlərdə, bax, bu cür hüquq mühafizə orqanlarının, suskunluğunun, prokurorluq orqanlarının görməzliyinin şahidi olacaq, korrupsiya idarəsinin sanki reaksiyasızlığının müşahidəçisi olacaq, Azərbaycanda bu cür oğurluqlar, bu cür hadisələr baş verəcək və ən fəlakətlisi odur ki, Azərbaycan xalqı növbəti mərhələni də əziyyət çəkərək yaşayacaq, məhdudiyyət içərisində yaşayacaq və Azərbaycan xalqının mütləq əksəriyyəti bugünkü hakimiyyətin düzgün olmayan idarəçiliyindən, mal-mülkün, var-dövlətin, dövlət vəsaitinin düzgün qeyri-bərabər bölünməsindən əziyyət çəkəcək və Azərbaycanda kiçik bir qrup insan harın şəkildə yaşayacaq və bu harınlıq Azərbaycan xalqının gözü qarşısında həyata keçiriləcək və Qarabağda işğalda qalmaqda davam edəcək. Növbəti harınlıq hadisəsi ötən günlər ərzində bilirsiniz ki, Kəlbəcər icra başçısının almaq istədiyi maşınla bağlıdır, elan elədiyi tenderdir. 200 mindən artıq pul xərcləyib bu adam özünə Mercedes markalı maşın almağa təşəbbüs göstərib, ictimai hay-küy qalxdıqdan sonra bu, gedib Azərbaycanda istehsal olunan, yığılan bir maşını almağa təşəbbüs göstərib. Təbii ki, bu da müvəqqəti məsələdir. Yanınızdadırsa, Prezident Əliyev məmurlara nazlifan almaq tapşırığı vermişdi və o tapşırıq yenə də unudulub, Azərbaycandakı nazirlər, ümumiyyətcə dövlət məmurluğu, dövləti idarə edən şəxslərin maşın parkı çox bahalı, premium klasdan olan maşınlarla zənginləşdirilir hər gün, hər saat, hər dəqiqə və bu, Azərbaycan xalqına çatmalı olan vəsait hesabına əldə edilir, həyata keçirilir. Və bu nümunələr aradan qalxmayana qədər Azərbaycan cəmiyyətində sosial problemlərdən həlli qeyri-mümkün olacaq və hakimiyyətin iddia etdiyi, bu ilin əvvəlindən başladılan islahatlar görüntüdən başqa bir şey deyil. Minimum əmək haqqının 180 manata, sonra isə 250 manata qaldırılması gözə külüfür meydan başqa bir şey deyil. Çünki Rövnəq Abdullayevlər və onun kimi Azərbaycan büdcəsini talayan insanlar yenə də dövlət büdcəsini mənimsəməkdə davam edirlər. Mən indi onların nümunələrini və faktlarını deyəcəm. Mən indi hal-hazırda bu ilki cari ildə yaşadığımız dövlət büdcəsinin bir neçə maddəsi haqqında müəyyən məlumatlar çatdıracağım ki, bu xərclərin ortaya çıxması, bu xərclərin
həyata keçirilməsi Azərbaycanda vəsaitin düzgün qeyri-bərabər bölgüsünə gətirib çıxarır. Belə ariqaxların, onların ailə üzvlərinin ortaya çıxmasına gətirib çıxarır. Azərbaycanda cəzasızlıq şəraitinin ortaya çıxmasına gətirib çıxarır və Azərbaycanda sosial gərginliyi yüksək həddə olması problemini yaradır. Baxın, bu ilki cari büdcədə bizim sənaye tikindi və faydalı qazıntılar bölməsində 8.11 maddəsində xərclənəcək vəsait 6 milyard 390 milyon manat təxminən nəzərdə tutulub. Bundan tikintiyə ayrılan vəsait 6 milyard 373 milyon manatdan artıq vəsaitdir. Sual olunur. Bu qədər vəsait, bu qədər pul bu tikintiyə nəyə görə ayrılır? Nəyə görə biz dövlət büdcəmizin təxminən 3-dən 1-ini lazım olmayan divar qaşıntısına, yolların qazılmasına, nə bilim yolların yenidən çəkilməsinə xərcləməli? Nəyə görə Azərbaycanda bu vəsait insanların normal yaşamasına yönəldilmir? Axı biz bilirik axı tikinti sahəsindən əldə edilən mənimsəmələr başqa sahələrdən daha asan da əldə edilir. Çünki bizim gözümüzün qarşısında Quba yolunun nümunəsi var və yaxud da ki, mən aeroport yolunu yada salmaq istəyirəm ki, bilirsiniz ki, dünyada sıfırdan çəkilən təbəqəli yol, yəni tamamilə sıfırdan çəkilən yolun bütün texnoloji göstəriciləri nəzərə almaqla həyata keçirilməsi, onun laylarının qatlarının möhkəmləndirilməsi, beton qatının çəkilməsi, üzərinə asfalt qatının örtülməsi ən mürəkkəb şəraitdə belə 1 milyon dollardan baha deyil. Siz bilirsiniz Azərbaycanda aeroport yolunun çəkilişi zamanı bizi yolun hər kilometrajı neçəyə başa gəlib? 16 milyon dollara. Yəni, Rövnəq Abdullayevin oğlunun qolundakı saatin və yaxud da ki, o zaman bu yol çəkilişində ayı əti yeməyə həvəslənmiş Ziya Məmmədovun oğlunun harın həyatının mənbəyi, bax, oradadır, orada gizlənib. O fərq olan 15 milyondur. Qoy bu yol başa gəlsin Azərbaycanda 2 milyona. Qoy başa gəlsin 3 milyona. Qoy başa gəlsin 4 milyona. Yəni, 3 dəfə, 4 dəfə bağısına. Amma Azərbaycanda həmin yolun çəkilişinə xərclənən vəsait haqqında mətbuatda gedən rəqəmlər 16 milyon dollar vəsait, yəni o vaxt manatla ifadə olunurdu və dolların qiyməti 78 qəpiydi. Hesablamalar göstərdi ki, təxminən 16 milyon dollar ətrafındaydı həmin yolun çəkilişi. Bu məsələlər gətirib çıxarır ki, bu ildə dövlət büdcəsində tikintiyə ayrılan vəsaitin məbləği 6 milyard 300 milyondan artıq məbləğdir. Baxın, ilin 6 ayı keçib, biz artıq 7-ci ayın 1-ci 10 günlüyündə yaşayırıq. Bu 6 ay ərzində Azərbaycanda bir əsaslı tikintiyə rast gəlmişsiniz. Bəli, paytaxtda bəzi yollar, binalar qaşınır. Bu, Cəfər Cabbarlı küçəsindədir. Mən izləyirəm bunu. Zivər bəy Əhmədbəyov küçəsindədir və köhnə məhəllələrin bəzi küçələrində divarlar qaşınır, balkonlar, eyvanlar düzəldilir yenidən. Bunlar heç bir halda 6 milyarda yaxın vəsait cəlb olunan xərclər deyil. Ola bilsin, Sovetskidəki parka hansısa məbləğdə vəsait ayrıla bilər, amma 6 milyard 300 milyon vəsaitin tikintiyə ayrılması ölkədə 6 ay keçdiyidən sonra bir əlamətinin görsənməməsi çox maraqlıdır. Mən bir dəfə rəqəm səsləndirmişəm. Astana şəhəri 50 milyon dollara çəkilib, salınıb. Bu 50 milyondan cəmi, o 50 milyarddan cəmi 15 milyardı dövlət tərəfindən xərclənib. Və bu pul hələ 2009-cu ildə, 3 il, 4 ildən sonra tamamilə 3 dəfə artıq olmaqla geri qayıdıb dövlət büdcəsinə. 50 milyardın 15 milyardını dövlət ayırıb, 15 milyardını şəxsi vəsaitlərdən insanlar yatırmışdılar həmin şəhərin formalaşmasına və 20 milyard kredit borcları ilə Astana şəhəri salınmışdı. 3 milyona yaxın əhalisi olan Astana şəhəri. İndi isə Azərbaycanda siz götürün, baxın, illəri üst-üstə gələndə görün, tikintiyə nə qədər vəsait ayrılır hər il? Azərbaycanda bu minvalla, bu gedişatla 4-5 iri şəhərlər salınmalı idi. Bütün infrastruktur ilə tikilməli idi. Bu pullar hələ Hacıbala Müəmmin dövründən divar qaşınmasına, nə bilim, kanalizasiya suyunun dəyişməsinə, parklarda indi işləməyən fəvvarələrin salınmasına, nə bilim, digər deyil, lazım olmayan işlərə sərf edildi. İndi də bu illərə 6 milyard pul xərcləyir. Nəyə görə bu insanlara paylanmamalıdır bu pul? Nəyə görə bu maaş formasında bizim ehtiyacı olan ailələrimizə verilməməlidir. Nəyə görə uşaq puluna yönəldilməməlidir bu pullar? Bu, Azərbaycanın demoqrafik geriləməsinin
Nə marağı var bu hakimiyyətin ki, Azərbaycanda uşaq pulları verilməsin? Azərbaycanda ailələrdəki uşaqların sayı azalsın? Nəyə görə bu edilmir? Nəyə görə Azərbaycanda biz çox uşaqlı ailələrə rast gəlmirik? Çünki bu hökumətin apardığı siyasət Azərbaycanın demoqrafik geriləməsinə yönəldilib. Ona görə də Azərbaycanda bu sosial müdafiəyə xərcləmir vəsait məhz bu cür lazım olmayan layihələrə, bəlkə də lazım olan ancaq zəruri dərəcədə lazım olmayan məsrəflərə yönəldilir. Çünki buradan pulların mənimsənilməsi daha asan həyata keçirilir. Baxın, o pulların yığılmasını asan həyata keçirən Ziya Məmmədov oturub indi ucarda göyə Quran oxuyur. O Quranda göstərilən günahları oxuyan vaxtı görəsən, o hansı hissləri keçirdir? Yəni, bu məsələlər dövlətin nəzarətində olmalıdır və dövlət heç bir halda bu işlərdə tamaşaçı mövqeyində, seyirçi mövqeyində ola bilməz. Dövlətin institutları var, qarşılıqlı nəzarəti həyata keçirən dövlət institutları var. Nəyə görə bunlar səslərini çıxartmırlar? Nəyə görə prokuror orqanları susurlar? Nəyə görə korrupsiya ilə mübarizə idarəsi danışmır? Nəyə görə hüquq mühafizə orqanları cinayət işi başlatmırlar? Axı bu deyilənlər hamısı faktlardır. Nəyə görə Rövnən Qabdullayevin oğlu çağırılıb dindirilmir ki, o 2.4 milyon manatlıq saatın mənbəyi hardandır pulu? Bunu eləmək lazımdır. Baxın, bu ilki dövlət büdcəsində hökumətin iqtisadi fəaliyyətə yönəltdiyi vəsait 393 milyondur. Burada 70 milyona yaxın vəsait sahibkarlığa dəstəyə ayrılıb. Sual edirəm, o sahibkarlığa dəstəyə ayrılan 70 milyon vəsaiti Azərbaycanda görən bir biznesmen var? Kimsə ona şahidlik eləyib, bu 70 milyon kimə verilib, hansı biznes strukturunun qurulmasına. Hər il bu pullar ayrılır. Hər il bu pullar yönəldilir güyə sərbəst biznesin inkişafına. Bu pullar özləri tərəfindən bölüşdürülür, öz bizneslərinə yönəldilir və Azərbaycanda həqiqi bizneslə məşğul olan şəxslər bu pulun nə eyinin, özünün, nə rəngini görmürlər. Və yaxud da ki, belə bir qrafa var həmin bölmədə. İqtisadi və kommersiya fəaliyyəti. Hökumətin hansı kommersiya fəaliyyəti ola bilər? Və bu kommersiya fəaliyyəti nədən ibarətdir ki, bura 231 milyona yaxın vəsait yönəldilir? Nədir bu vəsait? Hara gedir? Niyə bu hökumət bu məsələlərin, məsrəflərin hesabatını vermir? Baxın, digər qrafada, 8.14 qrafasında, əsas bölmələrə aid edilməyən xidmətlər. 2 milyard 190 milyon vəsait ayrılıb bura. Bunların içərisində məqsədli büdcə fondları 322 milyon. 322 milyon vəsait ayrılır ki, bunun da içərisində məqsədli büdcə fondları nədir? Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi məqsədli büdcə fondu. Nə olan şeydir bu? Bu nə ifadədir? Hara xərclənir bu 322 milyon vəsait? Ehtiyat fondları 400 milyon. Azərbaycan Respublikası Prezidentin ehtiyat fondu 300 milyon. Dövlət büdcəsinin ehtiyat fondu 100 milyon. Baxın, milyonlardan gedir söhbət. Hara xərclənir bu milyonlar? Kimə lazımdır bu xərclər? Əsas bölmələrə aid edilməyən sair xərclər 8.14.3 maddəsi. 1 milyard 468 milyon manat vəsait. Hara xərclənir? Beynəlxalq və ölkə səviyyəli tədbirlərin keçirilməsi ilə bağlı xərclər. Fövqəladə halların nəticələrinin aradan qaldırılması. Sosial-iqtisadi islahatlar və digər tədbirlər üzrə xərclər 1 milyard 373 milyon. Ona görə də Azərbaycanda, bax bu izafi xərclər olduğuna görə, mən indi hər dəfə görüşəndə sizinlə bu büdcə xərclərinin müxtəlif maddələrinin analizini verəcəyim ki, insanlarımız bilsin ki, bizə məxsus olan, xalqa məxsus olan o xalq pulları hara yönəldilir. Necə məsrəf edilir, necə istifadə edilir və bu istifadənin nəticələrini də biz gündəlik həyatımızda yaşamaqdayıq və insanlarımız bilməlidirlər ki, onların çətin yaşamı, onların aldığı vəsaitin azlığı məhz bu istiqamətlərdə məsrəf edilir. Çıxışımın sonunda bugünkü qeyri-effektiv idarəçiliyə aid olan məsələləri müzakirəyində mən Dövlət Neft Fondunun yaratmaz investisiya siyasətindən danışmaya bilmərəm. Burada bir neçə fakt var ki, insanlarımız bilsin ki, təksə Rövnə Qabdullayev dağıtmır pulları. Başqa-başqa Rövnə Qabdullayevlər var ki, müxtəlif sahələrdə Azərbaycana məxsus olan pulları ağılları kəsdiyi formada bədəybət şəkildə məsrəf edirlər. Baxın, Azərbaycan Respublikasının Dövlət Neft Fondunun investisiya siyasəti çərçivəsində Moskvada Tverskaya 16 ünvanda yerləşən dəyəri 133 milyon ABŞ dolları təşkil edən Galereya Aktyor Ofis Ticarət Mərkəzi 2012-ci ildə satın alınıb.
2018-ci ilin 31 dekabr tarixində olan məlumata görə adı çəkilən ünvanda yerləşən Qalereya Aktyor Ofis Ticarət Mərkəzinin bazar dəyəri 86 milyon dollara dək azalaraq 47.1 milyon təşkil edib. Bu da deməkdir ki, uğursuz evilsiz siyasətin nəticəsində dövlət neft fondu 86 milyon dollar vəsait zərər edib. Bildiniz ora gedir pullarımız. Bildiniz kim dağıdır bu pulları? Bunların yaratmaz, bacarıqsız, fərsiz, əfəl siyasətləridir ki, Azərbaycanın dövlət pullarını aparıb orada-burada mal formasına, daşınmaz əmlak formasına yatırırlar. Nəticəsində də o qədər uğursuz siyasət həyata keçirirlər ki, Azərbaycanın məxsus olan, dövlətə məxsus olan əmlak 3-də 2 qədər ucuzlaşır. Bir əmlakdan neft fondu 86 milyon dollar vəsait itirib. Nəticə itibarilə 18-ci ildə 18 min kvadrat metr olan bu binanın icarəsindən dövlət neft fondunun büdcəsinə vəsait daxil olmayıb. Bax, budur fərsiz siyasət. Bu da Azərbaycan iqtidarının, Azərbaycan xalqının etdikləri. Burada başqa nümunələr də var, birini də oxuyum, kifayət edir. Azərbaycan Dövlət Neft Fondu Londonun West End səmtində St. James 78 ünvanda yerləşən dəyəri 177 milyon 350 min funt sterling təşkil edən ofis kompleksini 12-ci ilin dekabrında alıb. Hazırda bu əmlakın bazar dəyəri 120 milyon funt sterlingdir. Bu deməkdir ki, fondun aktivi 57.35 milyon funt sterling və ya dolların hazırki məzənnəsi ilə 121 milyon dollar azalıb. Yəni, fondun sahibi olduğu əmlak dəyərinin 3-də 1-nə qədərini itirib. Bax, budur Azərbaycan pullarının qeyri-effektiv idarəçiliyi və mən bir dəfə misal gətirmişəm, bugünlərdə istəyirəm bu misalı bizim tamaşaçılarımız bilsinlər. Azərbaycan Dövlət Neft Fondunun yaranması tarixi ilə Norveç Neft Fondunun, Pensiya Fondunun yaranması tarixi arasında 3 il fərq var. Neft Fondu, Norveç, Pensiya Fondunun Norveçdə 96, Azərbaycanda 99-cu ildə yaranıb. 96-cı ildə yaranan Norveç Pensiya Fondunun 1 trilyon dollar vəsaiti var. Çünki onlar bu şəkildə o Norveç xalqına məxsus olan vəsaiti göyə üfürmürlər. Onlarda Rövnəq Abdullayev yoxdur. Orada Rövnəq Abdullayevə bənzər adamlar hakimiyyətdə otura bilmirlər. Orada Oktay Əsədov kimi parlament sədri ola bilməz. Orada universitet rektorları çaxır alveri ilə məşğul ola bilməzlər. Ona görə də mən gələcəkdə də bu dövlət əmlakının dağıdılması ilə bağlı nümunələri sizin nəzərinizə çatdıracağım. Hələlik isə minnətdarlıq edirəm, təşəkkür edirəm, sağ olun.